Bütün bunlara yalnız və yalnız sənin fəzlinlə çatmaq mümkündür. İlahi, kərəminə layiq mənə kərəm et. Əzəmətinə layiq mənə nəzər sal. Rəhmətinə layiq məni qoru. İlahi, dilimə daimi zikrini sal. Qəlbimi özünə məftun et. Ən gözəl cavabınla mənə cavab ver. Büdrəməyimə göz yum. Günahlarımı bağışla. Axı bəndələrinə ibadət etmək kimi dua etməyi də sən tapşırmısan. Özün də cavab verəcəyini söz vermisən. Ona görə də ya Rəbb, üzümü dərgahına tutub əllərimi uzatmışam. İzzətinə xatir dualarıma cavab ver. Arzularımı rəva et. Fəzlinlə ümidsizliyi məndən uzaqlaşdır. Cin və insanlardan olan düşmənlərimdən qoru. Ey tez barışan Allah! Duadan başqa heç nəyi olmayan bəndəni bağışla. Bu sənin üçün çətin deyil. Ey adı dəva, zikri şəfa, itayəti isə ehtiyatsızlıq gətirən Allah! Rəhm et o kəsə ki, ən böyük sərvəti ümid, silahı isə göz yaşıdır. Ey nemət yağdıran, ey çətinlikləri uzaqlaşdıran, ey zülmətdə azanlar üçün nur saçan, ey öyrənmədən bilən, İlahi, öz xeyir bərəkətini Məhəmməd və Məhəmmədin soyuna nazil et. İlahi, özünə layiq tərzdə məni qapından yola sal. İlahi, öz xeyir bərəkətini Peyğəmbərə və onun soyundan olan pak imamlara nazil et. Onları saysız hesabsız salamlarla salamla.